Əziz YouTube dostlarım, hər birinizi salamlayır və yeni il münasibətilə ürəkdən təbrik edirəm. Bilirik ki, bu il böyük Azərbaycanlı ideoloq, dahi lider Məhəmməd Əmin Rəsulzadənin 140 illiyi qeyd olunacaq. Mən də düşündüm ki, onun həyatından qısa, vacib və maraqlı hissələri videorolik şəklində tez-tez sizinlə paylaşım. Deməli, Məhəmməd Əmin Rəsulzadə hələ gənclik illərində bir sıra məhrumiyyətlərə, çətinliklərə, təqiblərə, hətta həbsə məruz qalmışdı. Çar Rusiyasının dövründə çıxdığı milli yolda isə bütün bunları gözə almışdı. Bugün isə onu niyə həbs edib sürgünə göndərmək istədikləri haqqında danışırıq. 1915-ci il 19 may. Bakı şəhər rəisi Polkovnik Martunov Rəsulzadənin həbs olunması barədə qərar qəbul edir. Qərarda deyilirdi. Yeni İqbal qəzetinin əməkdaşı Məhəmməd Əmin Rəsulzadənin fəaliyyətinin ictimai asayiş və sabitlik üçün təhlükə olduğu haqqında məndə olan məlumata əsas götürərək qərar aldım. Yuxarıda adı çəkilən Rəsulzadə dərhal həbs edilsin, Bakı həbsxanasına salınsın. İmzaladı şəhər rəisi Polkovnik Martunov. Səhəri gün isə Bakı polismeisterinə xüsusi tapşırıq verilir. Məhəmməd Əmin Rəsulzadənin fəaliyyəti hər tərəfli araşdırılsın və şəhər rəisliyinə məlumat verilsin. Bu tapşırıqda araşdırılmalı məsələlər də qeyd olunurdu. Rəsulzadənin həyat tərzi, əlaqələri, davranışı, məşğuliyyəti, tanışları və mülkiyyəti barədə səhih informasiya tələb olunurdu. Hətta şəhər rəisliyi həbsin motivləri barədə Qafqaz canişinliyinə də yazır. Hərbi senzor mənə məlumat verib ki, may ayının 11-də Yeni İqbal qəzetinin əməkdaşı Rəsulzadə hərbi senzorun otağına gələrək qəzetdə ləğv olmuş məqaləsinə görə senzor İmamverdi Bəyovun üzərinə yüksək səslə danışıb. Həmin axşam Rəsulzadə baş senzor Ledakovski ilə də yuxarı tonda danışıb. 19 may tarixində onu otağıma çağırıb, hər iki senzordan üzr istəməsini xahiş etdim. O nəinki üzr istədi, kobud formada özünə haqq qazandırmağa çalışdı. Şəhər rəisi Polkovnik Martunov daha sonra dairə məhkəməsinin prokuroruna məktub yazaraq Rəsulzadənin sürgünə göndərilməsi haqqında qərar qəbul edəcəyinin məlumatını verir. Prokuror öz cavabında məmnunluq ifadə edir. Çünki Bakı kimi neft qaynayan bir şəhərdə Rəsulzadə kimi milli fəalların çar məmurlarına problem çıxartmasını istəmirdilər. 29 may 1915-ci il Qafqaz canişinliyinin nümayəndəsi general-mayor Volski Rəsulzadənin həbsi barədə Bakı şəhər rəhbərliyinin daha ətraflı hesabat tələb edir. Bundan sonra şəhər rəisi Martunov Rəsulzadə haqqında jandarma idarəsindən əlavə məlumat istəyir. Jandarma idarəsinin göndərdiyi cavab məktubunda isə yazılırdı. Məhəmməd Əmin Rəsulzadə 1908-ci ildən Hümmət Müsəlman Təşkilatının görkəmli xadimi olub. Evində bir dəfə axtarış aparılıb, lakin həbs olunmayıb. 29 iyun 1915 tarixində isə Tiflisdən Qafqaz canişinliyinin baş ofisindən Bakıya məktub gəlir. Bildirilir ki, general-mayor Volski hesabatda göstərilən məlumatlar əsasında qərara gəldi ki, Rəsulzadəyə verilmiş inzibati cəzalar üçün kifayət qədər əsaslar yoxdur. General Volski qəzet əməkdaşı Məhəmməd Əmin Rəsulzadənin dərhal azadlığa buraxılmasını tələb edir. Bu xəbəri alan Bakı şəhər rəisi Polkovnik Martunov məcbur qalıb Bakı həbsxanasına təlimat məktubu göndərir. Beləliklə, Rəsulzadə bir aylık həbsdən sonra azadlığa çıxır və şəhər rəisi Polkovnik Martunovla dairə prokurorunun hazırladığı Rəsulzadənin sürgünə göndərmək haqqında planları iflasa uğradı. Əziz dostlar, Məhəmməd Əmin Rəsulzadənin digər fəaliyyətləri haqqında da növbəti videolarda məlumat verəcəm.